Azərbaycanlı qanuni uğru kriminal aləmdə Lotuquli kimi tanınan Nadir Səlifovun 2020-ci ildə Türkiyənin Antalya şəhərində qətlə yetirilməsi ilə bağlı məhkəmə prosesi davam edir. Manavqat 2-ci Ağır Cəza Məhkəməsində keçirilən prosesdə təqsirləndirilən şəxslər Rəsul Həsənov və Əli Mövlamlı məhkəmə zalında iştirak edib. Qətlə görə digər təqsirləndirilən Xaqan Zeynalov, Əmir Həmidli, başqa bir cinayətdə təqsirli bilinən Ümid Nəcəfov isə prosesə saxlandıqları həbsxanadan onlayn olaraq qatılıblar. Ev dustaqlığında olan Cəmil Keleş, Erkan Aşan və Nursən Arasoğlu iclasa qatılmayıb. İclasda prokuror işi mahiyyəti ilə bağlı fikirlərini açıqlayıb. O Nadir Səlifovun qətlinin digər azərbaycanlı qanuni uğru Rövşən Caniyevin qisasının alınması məqsədilə törədildiyini açıqlayıb. Prokuror mahiyyəti üzrə rəyində bildirib ki, Rövşən Caniyevin qətlindən sonra onun qardaşı Namiq Caniyev tərəfindən yeni təşkilat yaradılıb. Prokuror Cəfər Əlizadə, Namiq Caniyev, xanım Nisə Məmmədova və Cəmal Həsənov barəsində çıxarılmış həbs qəti imkan tədbirinin icrası mümkün olmadığından onların barəsində həbs qəti imkan tədbirinin seçilməsi barədə qərar çıxarılmasını istəyib. O digər təqsirləndirilən şəxslər Əli Mövlamlı, Əmir Həmidli, Cəmil Keleş, Ərkan Aşan, Xaqan Zeynalov, Nursən Arasoğlu, Rəsul Həsənov, Ümid Nəcəfovun qəsdən adam öldürmə cinayətinə görə ayrı-ayrılıqda ömürlük azadlıqdan məhrum edilməsini istəyib. İclasda çıxış eləyən təqsirləndirilən şəxslər hadisədə iştirak etmədiklərini iddia edərək azadlığa buraxılmaqlarını və bəraət hökmünün çıxarılmasını tələb ediblər. Vəkilləri müdafiəyə hazırlaşmaq üçün vaxt istəyiblər. Qeyd eləyək ki, Nadir Səlifov yaxın adamlarından olan Xaqan Zeynalov tərəfindən silahla başından 2 dəfə atəş açılaraq öldürülüb. Səlifovun adamlarının cavab atəş açması nəticəsində yaralanan Xaqan Zeynalov oteldən qaçaraq onu gözləyən Əmir Həmidlinin idarə etdiyi kiraya götürülən maşın ilə qaçıb. Dənizlidə şübhəli bilinən Xaqan Zeynalov və Əmir Həmidli polis tərəfindən yaxalanıb. Avtomobilə baxış zamanı şübhəlilərlə birlikdə tapança və bıçaq ələ keçirilib. Saxlanılan şəxslərdən Zeynalov xəsarət aldığı üçün xəstəxanaya çatdırılıb və ona tibbi yardım göstərilib.